Xoş gördük əziz müəllimlər, əziz abituriyentlər sizləri. Mən kurikulum və tarix müəllimi Qara Hikmət mart ayının 23-ünə aid olan elanı sizin nəzərinizə çatdırmaq istəyirəm. Mart ayının 23-ündə olan elanımız nədir? Təbii ki, dərslərimiz barədə məlumat verəcəyim sizə. Tarixdən sıfırdan təşər qruplarımız başlayır. Həftənin 6 günü müddətində olmaqla axşam saat 8-də. Yəni həftənin 6 günü hər axşam saat 8-də təşkil ediləcək. Təbii ki, bu təşər qrupu may ayında yekunlaşsa, ondan sonra yenə də təşər gedəcək. İyun ayından İtibarən həftənin 7 günü müddətində hazırlıqlarımız davam edəcək. Bizim dərslərimizə qoşulmaq üçün 077 570 9066 WhatsApp nömrəsi ilə kurikulum altdan xətt tarix, altdan xətt Instagram hesabı vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Təbii ki, müəllimlərin və abituriyentlərin ən çətin çəkdiyi hissə var, xəritələr mövzusu. Bu iki imtahanada, MİQ imtahanada düşmüşdü, 7 dənə xəritə düşmüşdü. Yəni bu sualların asan tipli izahına baxmaq istəyirsinizsə, ağlı lövhə vasitəsilə çəkilmiş video izahlar olacaq xəritələr üzərindən. Həm Avropa ölkələrini yerləşdirmə siyasi, yəni bütün dünya ölkələrini nəzərdə tuturam, həm də Azərbaycan rayonlarını yerləşdirmə siyasını çəkib YouTube kanalımıza yerləşdirəcəyik. Instagram hesabı ilə eyni adda təşkil edir. Kurikulum dərslərimiz həftədə 3 gün müddətində olmaqla həm canlı, həm də onlayn şəkildə tədris olunur. Bizim dərslərimizə qoşulub iç dərsdən baxa bilərsiniz, yəni dərsin gedişatına. Daha sonra isə 40 suallıq miqlər üçün, 30 suallıq isə abituriyentlər üçün həftə sonu belə deyim, sizlərə sınaq təşkil edir. Həmin sınaqdan ən yüksək nəticə toplanmış tələbələrə və yaxud da müəllimlərə mükafat gözləyir. Bizimlə əlaqə yaradıb, daha sonra imtahanda ən yüksək nəticə toplamaq istəyirsinizsə, təbii ki, bizim dərslərimizə qoşula bilərsiniz. Biz bu barədə tam əminliklə söyləyə bilərik ki, ən yüksək nəticəni kimlə toplaya bilərsiniz? Təbii ki, bizim kollektivlə.